tədbir iştirakçıları öncə ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, xatirəsini ehtiramla anıblar. Vətənin müdafiəsinə hazıran mövzusunda keçirilən tədbirdə çıxış edənlər, əsas məqsədin yeniyetmə və gəncləri hərbi xidmətə vəsləndirmək, onlarda milli vətənpərvərlik ruhunu yüksəltməkdən ibarət olduğunu qeyd ediblər. Bildirilib ki, gənclərin milli mənlik şuurunun inkişaf etdirilməsi, onlarda vətənpərvərlik hisslərinin artırılması ölkəmizdə əsas istiqamətlərdən sayılır. Bugün Azərbaycan Silahlı Qüvvələri ən müasir hərbi texnikaya, güclü maddi texniki bazaya və mükəmməl döyüş hazırlığına malik bir ordudur. Bu ordu, istənilən döyüş tapşırığını yerinə yetirməyə qadirdir. Gənclərimizə də böyük ehtiyac var ki, onların gələcək hərbidə mi, hərbi sənayedə mi, hər bir işdə özlərinin doğrultması üçün onlara ilk öncə vətəni sevmək lazımdır. Xidmət etmişik və bugünkü gündə yenə bu günün üzündə Ali Başkomandanımız əmr verərsə, silaha sarınıb gedib vətənin müdafiəsinə yenə hazırıq. Tədbirdə bir qrup şəxsə hərbi vətənpərvərlik tərbiyəsində xidmətinə görə mükafat təqdim edilib. Təltiflərdən sonra tədbir bədii hissə ilə davam edib. Elmar Əbülfətoğlu, Məhərrəm Fəzullayev, Xaçmaz.